Milli Məclis aparatında bir sıra kadrlıqlar aparılıb. Milli Məclisin sədri Sayibə Qafarov ana sərən camilə Parlament aparatının icra hakimiyyət orqanları ilə əlaqədar şöbəsinin müdiri Rüstəm Bəhrüzoğlu Mahmudov parlament aparatı rəhbərinin müavini vəzifəsinə təyin edilib. Parlament aparatının Milli Məclisin komitələrin və komissiyaların işinin təşkili şöbəsinin müdir müavini Şakir Himalay oğlu Şabanov isə aparatın icra hakimiyyəti orqanları ilə əlaqələr şöbəsinin müdiri vəzifəsinə təyin edilib. Digər sərəncamla Dövlət qulluğu və kadr məsələləri şöbəsinin sektor müdiri Şahinxan Babaoğlu Quliyev həmin şöbənin müdir müavini vəzifəsinə təyin olunub. Aparatın Dövlət qulluğu və kadr məsələləri şöbəsinin müdir müavini Ayan Zəfərqızım Murtuzova həmin şöbənin müdir vəzifəsinə gətirilib.